Azərbaycanda taxta bazarında durğunluq yaşanır. Belə ki, ötəlinin iyun ayından başlayaraq taxtaların qiyməti aşağı düşməkdədir. Baku WS xəbər verir ki, qiymətlərin ucuzlaşması təmir planlaşdıran vətəndaşları sevindirməyə bilməz. Rəsmi rəqəmlərə görə ötən ayla müqayisədə kəsilmiş taxtanın 1 kubmetrinin qiyməti 10 manat ucuzlaşıb. Hazırda bu rəqəm 432 manat təşkil edir. Noyabr ayında qiymət 441 manat olub. Tikinti bazarlarında real rəqəmlər isə daha aşağıdır. Belə ki, bazarda taxtanı 300-320 manat almaq mümkündür. Bu isə rəsmi rəqəmlərdə göstərilən məbləğdən 110 manat ucuzdur. Yanvar-fevral aylarında taxtanın uzullaşması həm də alıcılıq qabiliyyətinin aşağı düşməsi ilə əlaqələndirilir. Gələcəkdəki taxta materialları daha çox Rusiyadan idxal olunur. Azərbaycanın lojistik imkanlarının açıq olması Rusiyadan ölkəmizə taxta ixracında heç bir problem yaşanmadığını göstərir. Bu isə öz növbəsində qiymətlərin enişine təsir edib